endirimlərə dair reklam verilərkən nələrə diqqət yetirilməlidir? Endirimlərin tətbiqi zamanı bazar subyektləri tərəfindən əmtəələrin alınması yaxud sövdələşmə zamanı istehlakçının seçim sərbəstliyinə təsir göstərən haqsız, qeyri-dəqiq və gizli reklam üsullarının istifadə olunmamasına diqqət yetirməlidir. Haqsız rəqabət haqqında Azərbaycan Respublikası qanununun tələblərinə əsasən qanunsuz reklam üsullarının istifadə edilməsi haqsız rəqabətə səbəb olur və bu cür üsullar qadağandır. Belə hallara yol verən sahibkarın subyektləri barəsində qanunda məsuliyyət tədbirləri nəzərdə tutulur.